Salam dostlar, Masterclass'ın 9-cu dərsinə xoş gəldiniz. Bugün mən sizə üstünlük nişanlarından danışacağım. Öyrəndiyimiz birinci yol nişanı məhz baş yol nişanıdır. Bütöv yol ayrıcına aiddir, yol ayrıcının tam qarşısında quraşdırılır və yol ayrıcında neçə kəsişmə olmağından asılı olmayaraq bütöv yol ayrıcına və ya növbəti nişan olaraq baş yolun sonu yol nişanına qədər qüvvədədir. Baş yol nişanı nizamlanmayan yol ayrıcılarında, yəni nizamlanmayan, svetofor yoxdur, nizamlayıcı yoxdur, nizamlanmayan yol ayrıcında üstünlük hüququnu bildirir. Bir neçə sualda mən bu məsələyə aydınlıq gətirmək istəyirəm. Məsələn, ilk sual belədir. Biz sola dönürük, çünki bizim baş yolun istiqaməti olaraq göstərilən nişan var. Yeri gəlmişkən, baş yol ya özünlə bərabər əlavə məlumat töhfəciyi olaraq baş yolun istiqaməti və ya baş yol nişanı özü müstəqil surətdə quraşdırıla bilər. Siz sola dönürsünüz, burada yol kimindir? Qarşıda nəqliyyat vasitəsi, minik avtomobili, sol tərəfdə isə avtobus var. Burada yol bizimdir, biz heç kimə yol verməli deyilik. Çünki baş yolda və baş yolun istiqamətində bizi baxmayaraq ki, minik avtomobili və ya avtobus bizim sağımızda yerləşir. İndi isə növbəti sual hansı ki Bakı şəhərində geniş yayılıb bu Bakıxanov Ceyhun Həcibəyli küçələrinin kəsişməsidir. Biz sola dönürük, baş yol nişanı var, baş yolun istiqaməti var, qarşıda gələn nəqliyyat vasitəsinə yol var, yol ver var və svetofor işləyir. Bu zaman biz kimə yol verməliyik? Biz burada sağdan gələn nəqliyyat vasitəsi, yəni avtobusa və sola döndüyümüz zaman piyadalara yol verməliyik. Soruşa bilərsiniz, axı baş yol, baş yolun istiqaməti, söhbətimizin əvvəlində dediyim kimi, baş yol nişanı nizamlanmayan yol ayrıcıları üçündür. Burada isə svetoforla nizamlanır. Əgər biz yol hərəkəti haqqında qanunun 76-cı maddəsinə baxsaq, görərik ki, orada bizə deyir ki, nizamlanan yol ayrıcılarında eyni hüquqlu yolların kəsişməsində qarşıdan və ya sağdan gələn nəqliyyat vasitəsi üstünlük hüququna malikdir. Bu o deməkdir ki, biz sola dönürüksə, qarşıdan gələn avtobusa yol verməliyik. Bu bizim qaydalara riayət eləməyimizə gətirib çıxaracaq və təbii ki, bizə buna görə cərimə yazmayacaqlar. Baş yolda svetofor işləyirsə, biz baş yolda deyilik. Sağdan gələn nəqliyyat vasitəsini buraxmalıyıq. Növbəti sual isə məhz tramvaylarla bağlıdır. Məsələn, A və B tramvayı var. Biz yol ayrıcına daxil oluruq. Nizamlanmayan yol ayrıcıdır. Baxın, nizamlanmayan yol ayrıcıdır. Baş yol və baş yolun istiqaməti nişanı var. Biz burada kimə yol verməliyik? Biz burada yalnız A tramvayına yol verməliyik. Əgər qarşınıza belə bir sual düşərsə, biz yalnız A tramvayına yol verməliyik. Biz B tramvayının üzərində üstünlük hüququna malikdir. Maliki hansı ki həmin o B tramvayı ikinci dərəcəli yoldadır. A tramvayına isə biz onun sağında yerləşirik və bu baxımdan biz reyssiz nəqliyyat vasitəsi, yəni sağ qolla baxsaq və bu baş yol və nizamlanmayan yol ayrıcılarının üstünlüyünə baxsaq, biz reyssiz nəqliyyat vasitəsi olaraq reyssiz nəqliyyat vasitəsinin üzərində hüquqa malik deyilik. Reyssiz nəqliyyat vasitəsi bizdən üstünlük hüququna malikdir. Ona görə biz burada A tramvayına yol verməliyik. Başqa bir təbii ki suallar da var baş yolla bağlı. Məsələn, növbəti sual bundan ibarətdir ki, tapdım. Siz burada sağa dönəcəksiniz, baş yol və baş yolun istiqaməti nişanı var. Burada dönmə işığını yandırmalısınız. Əgər qarşınıza belə bir sual çıxarsa, siz dönmə işığını yandırmalısınız. Çünki qanun nə deyir? Sürücü dönməzdən, ötməzdən, manevrə başlamazdan və manevri bitirməzdən öncə dönmə işıqlarını müvafiq istiqamətdə yandırmalıdır. Bununla da biz bu sualın cavabını vermiş olduq. Yəni, siz dönməyinizdən asılı olmayaraq, baş yolda olmanızdan asılı olmayaraq, istiqamətinizin bilinməyindən asılı olmayaraq, siz
dönmə işıqlarını müvafiq istiqamətdə yandırmalısınız. Növbəti yol nişanı isə baş yolun sonunu bildirən nişandır. Baş yolun sonunu bildirən nişan quraşdırılan yer nizamlanmayan yol ayrıclarında artıq bu yol ayrıcında baş yolda olmadığınızı göstərir və növbəti kəsişmədə və ya növbəti yol ayrıcında əgər hər hansı bir üstünlük nişanı yoxdursa və sağdan gələn nəqliyyat vasitələrinə yol verməlisiniz. Adətən baş yolun sonu nişanından sonra yol ver nişanı quraşdırılır, amma bizim praktikamızda Bakı şəhərinə baxsaq, belə yollara demək olar ki, rast gəlmirik. Və növbəti əsas nişanlardan biri də yol ver nişanıdır. Yol ver nişanı nə üçündür? Yol ver nişanı nəyə lazımdır? Yol ver nişanı ümumiyyətlə mane olmamaq deməkdir. Gəlin birinci bundan başlayaq. Əgər biz hər hansı bir nəqliyyat vasitəsinə yol verməliyiksə, biz yol hərəkəti haqqında qanuna diqqət edirik ki, yol vermək nədir? Yol vermək başqa bir nəqliyyat vasitəsinin hərəkət zolağına qəflətən çıxaraq onun hərəkət istiqamətini və hərəkət sürətini dəyişdirməkdir. Yol verməmək, bax, budur. Əgər biz başqa bir nəqliyyat vasitəsinin yoluna çıxanda, daha doğrusu, başqa nəqliyyat vasitəsinə eyni kəsişməyə daxil olanda və biz eyni zolaqdayıqsa, bu həmin nəqliyyat vasitəsi hərəkət istiqamətini və sürətini dəyişmirsə, biz hər hansı bir formada mütləq surətdə dayanmalı deyirik bu nişanın təsir dairəsində. Yəni, yadımızda bunu saxlayırıq. Yol ver, mane olmamaqdır. Yəni, digər nəqliyyat vasitələri məcburi olaraq bizə görə hərəkət istiqamətini və hərəkət sürətini dəyişdirməli deyirlər. Gəlin, suallarla söhbətimizi davam etdirək. Yol ver nişanıdır. Altında isə bir nişan var. Stop və 250 metr. Bu nişan bizə nəyi bildirir? Əgər sizin qarşınızda təbii ki, belə bir test düşərsə, həmin yol ayrıcında 250 metrdən sonra, daha doğrusu 250 metrdən sonra yol ayrıcında dayanmadan keçmək qadağandır. Yəni stop nişanının quraşdırılması haqqında xəbərdarlıq edir. Burada yol ver nişanı ilə bərabər obyektə qədər olan məsafə 250 metr göstərilir və siz bu sualın cavabını çox asanlıqla verə bilərsiniz. Növbəti sual isə çox bizim sürücülərin əməl etmədiyi, amma imtahanda düşə biləcəyi sualdır. Yol ver nişanıdır. Altda görürsünüz ki, kiçik 5-3 bucaq var. Bu nə deməkdir? Siz harada dayanmalısınız? Əgər sizin qarşınıza belə bir sual çıxırsa, deməli, siz cavab verməlisiniz. Birbaşa xətləmədə, o 5 dənə 3 bucaq var, orada dayanmaq lazımdır. Əgər yol ver nişanı varsa və bu cür 1.13 xətləmə nişanı deyirlər. Biz xətləmə nişanlarına keçəndə təbii ki, siz onları tanıyacaqsınız daha yaxından. Bax, bu 5-3 bucaqda dayanmalısınız. Növbəti nişan yol ver nişanı ilə bağlı olan, daha doğrusu sualdır. Yol ver və baş yolun istiqamətidir. Burada siz hansı nəqliyyat vasitələrinə yol verməlisiniz? Diqqətlə baxırsınız. Baxın, bizə yol verdi və baş yolun istiqaməti nişanlıdır. Siz sağdan gələn bir avtomobilə yol verməlisiniz, o çünki sizin sağınızdadır və avtobusa yol verməlisiniz, çünki o baş yolun istiqaməti nişanındadır və bu zaman suala cavab belə olacaq. Burada siz yalnız avtomobilə və avtobusa yol verməlisiniz. Növbəti nişan, daha doğrusu növbəti sual yenə də yol ver və baş yolun istiqaməti ilə bağlıdır. Bu sualda da bu cür nişan mən belə deyək də qarşınıza çıxacağını Bakı şəhərində inanmıram bu cür baş yolu istiqaməti, çünki bizdə belə kəsişmə olmur, amma sual olaraq sizin qarşınıza çıxa bilər. Siz sağa dönəcəksiniz, kimə yol verməlisiniz? Siz bütün istiqamətlərdən gələn nəqliyyat vasitəsinə yol verməlisiniz. Nəyə görə? 1. Avtobus sizin sağınızdadır. 2. Göy rəngli avtomobilin o baş yolun istiqaməti onun gedəcəyi hərəkət istiqamətini göstərir. Və bu o deməkdir ki, siz hər iki nəqliyyat vasitəsinə yol verməlisiniz. Məncə çox asan bir sual oldu. İndi isə keçək növbəti yol nişanına. Bu
ikinci dərəcəli yolla kəsişmə yol nişanıdır. Biz bir formasını təbii ki onu sizə təqdim edirik. Bu müxtəlif formada ola bilər. Yəni bizim indi gördüyümüz X şəkillidir. Bu bir tərəfdən balaca nazik xətt ola bilər. Sol tərəfdən balaca nazik xətt ola bilər. Aşağıdan, yuxarıdan və s. Yəni bunu görəndə biz çaşmırıq. Bu nişanı biz görəndə çaşmırıq. Bu yalnız nişanın bir növüdür. Qalın tərəf bizim baş yolda olduğumuzu göstərir. Yəni biz üst, əsas yoldayıq. Nazik yol isə ikinci dərəcəli yolu göstərmiş olar. Yaşayış məntəqələrində bu nişan 50-100 metr kəsişməyə çatmış. Yaşayış məntəqələrdən kənarda 150-300 metr kəsişməyə çatmış quraşdırılır. Və keçirik. Bir neçə çox asan sual var. İkinci dərəcəli yolla kəsişmə yol nişanlarına. Məsələn, bax bu cür siz yük avtomobillərini üstələyə bilərsinizmi? Cavab bəli. Siz bu cür yük avtomobillərini üstələyə bilərsiniz. İkinci sual yenə də qarşıda ikinci dərəcəli yolla kəsişmə yol nişanı var. Siz burada yük avtomobilini ötə bilərsinizmi? Heç bir qadağan edici nişan olmadığına görə siz buradan rahat formada yük avtomobillərini ötə bilərsiniz. Yəni siz bu nişanı gördüyünüz təqdirdə, hansı ki ikinci dərəcəli yolla kəsişmə yol nişanıdır, siz rahat sürətdə yolunuzu davam etdirəndə bilin ki, əgər siz qalın tərəfdədirsinizsə, qalın yol nişanı olan sizin istiqamətinizdədirsə, nişanı bir də göstərim sizə. Bax. Qalın xətt baş yolu, nazik xətt isə ikinci dərəcəli yolu göstərir. Keçirik növbəti suala. Nişana bu çox vacib bir nişandır. Bakı şəhərində ən aşağı hörməti olan nişanlardan biridir. Bir çox sürücülər bu nişana əməl etməyi sevmirlər. Bu, dayanmadan keçmək qadağan nişanıdır. Bu, dayanmadan keçmək qadağandır nişanı mütləq surətdə yol ayrıcında kəsişmədə quraşdırılır və siz orada mütləq dayanmalısınız, hətta avtomobil olmasa belə dayanmalısınız. Sual verilə bilər ki, nə qədər dayanmalıyıq? Bu, çox asan bir cavabı var. Məsələ ondan ibarətdir ki, təkərlər dayanır və daha sonra hərəkətinizi davam etdirirsiniz. Belə deyək, 1 saniyə, 2 saniyə ərzində dayanmağınız lazımdır. 1 saniyə dayandım, təkərlər getdi, dayandı. Daha sonra hərəkətimizi davam etdiririk. Suallar düşürsə bizə stop nişanına bağlı. Məsələn, birinci sual düşə bilər ki, qarşınızda stop nişanı var, stop xətti yoxdur. Siz harada dayanmalısınız? Yadımızda saxlayırıq. Əgər bizə belə bir sual düşürsə, biz V xəttində dayanmalıyıq. Qanuna əsasən, əgər stop nişanı stop xəttlə bərabərdirsə, biz stop xəttində dayanırıq. Əgər stop xətti yoxdursa, birbaşa kəsişməyə, yəni burnumuzu, avtomobilin burnunu çıxartmadan dayana bilərik. Burada cavab V bəndidir. Növbəti sual isə stop nişanıdır. Stop xətti var, biz sola dönəcəyik, biz burada harada dayanmalıyıq? Birbaşa stop xəttində. Bizim sualımızın cavabı budur. Birbaşa stop xəttində dayanmaq lazımdır. Qarşınıza bax, belə nişan çıxa bilər. Bu, Bakı kəndlərinə gedəndə bu qarşınıza bu nişan çıxacaq. Stop nişandır və çox xətli dəmir yol nişanıdır. Bu zaman siz harada dayanmalısınız? Bu tipli yollarda isə siz birbaşa deməli, stop xəttinin stopun yanında, stop nişanında dayanmalısınız. Qanuna əsasən, yol hərəkəti haqqında qanuna əsasən, bu vəziyyətdə, əgər qarşınızda çox xətli dəmir yol xətti nişanı və stop nişanı varsa, siz stop nişanının yanında dayanmalısınız. Ola bilər ki, stop nişanı çox xətli dəmir yol nişanı ilə bərabər quraşdırılsın. Bu cür olsun. Bu zaman biz harada dayanmalıyıq? Biz bu dəqiqə stop nişanının yanına çatıb dayanmalı, qatarın olmadığına əmin olandan sonra hərəkətimizi davam etdirməliyik. Və başqa bir ola bilər ki, sizin qarşınıza suallar çıxsın. Növbəti dərslərimizdə də belə suallar olacaqsa, mən sizə onunla bağlı danışacağım. Növbəti nişan qarşıdan gələnə üstünlük nişanı. Burada qırmızı xətt və ox, qırmızı ox və qara ox var. Diqqətlə nişana baxsaq, qırmızı qadağan edici olduğuna görə, biz qırmızı tərəfdə isə, görürsünüz bir balaca, ox da qısadır, qara tərəfə yol verməliyik. Qırmızı qadağan edicidir, qara icazə vericidir. Qara istiqamətdə olan sürücü üstünlük hüququna malikdir. Bu nişanlar adətən yolun dar hissələrində quraşdırılır və hərəkət üstünlüyünü göstərmək üçündür.
Məsələn, bax sizin qarşınıza belə bir sual çıxa bilər ki, bu nişanlardan hansı üstünlük hüququ verir? Bu nişanlardan hansı üstünlük hüququna verir? A, B və G bəndləri var. Biz burada A və V bəndini seçirik. Yəni, yoxuşdan düşmə, qarşıda yoxuşun olduğuna bağlı olan nişan göstərir və V, qarşıdan gələnə nisbətən hərəkət üstünlüyü göstərən nişan. Soruşa bilərsiniz ki, nəyə görə? A və V. Qanuna əsasən, bundan öncəki dərsimizdə, 8-ci dərsimizdə xəbərdarlıq nişanlarına demişdik ki, yoxuşa qalxan sürücü üstünlük hüququna malikdir. A bəndində bizə göstərir ki, biz yoxuşdan düşürük. Əgər düşürüksə, qalxana yol verməliyik. V nişanı isə yolun dar hissələrində üstünlük, qarşıdan gələnə üstünlük hüququ verdiyinə görə burada düz cavab A və V-dir. Nisbətən üstünlük nişanıdır. Bu, əks tərəfə quraşdırılır. Əgər bizə qarşıdan gələnin üstünlük nişanı, qarşıdan gələnin dayanmasını göstərir, qarşıdan gəlməyə gələnə üstün, yol verdiyimizi göstərirsə, bu nişan isə bizim üstün olduğumuzu göstərir. Qarşıdan gələnə nisbətən üstünlük hüququ. Ağ oxda olan bizik, qırmızı oxda olan isə qarşıdan gələn nəqliyyat vasitəsidir. Məsələn, bax belə bir sual çıxa bilər qarşınıza. Körpüdür, qarşıdan yük avtomobili gəlir. Bu avtomobil sizin üstünüzdə üstünlük hüququna malikdirmi? Xeyr. Həmin nəqliyyat vasitəsi üstünlük hüququna malik deyil. Əgər qarşıdan gələnə nisbətən hərəkət nişanı varsa, biz yol kəsişməsinə, yolun dar hissəsindən olan hissəsinə, biraz avtologiya oldu, üzr istəyirəm, birinci daxil oluruq. Bu nişan varsa göy fonda, ağ ox uzun şəkildə bu bizim kəsişməyə birinci daxil olduğumuzu göstərir. Və çox sadə bir məsələdir. Növbəti nişan, iki sual qaldı dostlar. Yəni bu dərsi artıq bitiririk. İki sual qaldı hansı ki mən onu sizin üçün səsləndirmədim. Son olaraq onlara müraciət eləmək istəyirəm ki, bu üç şəkilin hansında, neçəsində baş yolu göstərən nişan var. Diqqətlə baxırıq. Burada iki dənə nişan baş yolu göstərir. Bir, soldan yuxarıdakı nişan rom şəklində baş yolu göstərir. Bir də aşağıdakı nişan ikinci dərəcəli yolla kəsişmə nişanı. Yuxarıda sağdakı nişan dalanı göstərən nişandır. Bunu növbəti dərslərimizdə sizə qeyd edəcəm. Və növbəti sual isə baş yoldu motosikletçidir və siz burada motosikletçini ötə bilərsinizmi? Düşən suallardan biridir, ona görə deyirəm. Bəli, ötə bilərsiniz. Ötmənin tərifinə əsasən baş yolda, nizamlanmayan yol ayrıcında, əgər siz baş yoldasınızsa, siz yol ayrıcında ötmə edə bilərsiniz. Nizamlanmayan yol ayrıcılarında, əgər siz baş yoldasınızsa, ötmə edə bilərsiniz. Bugünlük dərsimiz bitdi, növbəti masterclassda eşidilərik. Qismət olsun.